qala nəzərinizə çatdıraq ki, Azərbaycanda çox maraqlı bir teatr var. Teatrın çox orijinal adı var, M teatr. Maraqlıdır ki, nəyə görə M adlanır? Bunu da birazdan biləcəyik və istəyər elə bugün M teatrının qonaqlarını sizə təqdim edək. M teatrının rəhbəri və yaradıcısı Vidadə Həsənov və M teatrının dəyərli, çox istedadlı aktyorları Aksana Rəsulova və Oqtay Mehdiyev. Sabahınız xeyir, xoş gəlmişsiniz. Sabahınız xeyir. Sabahınız xeyir. Bir düzəliş edin ki, biz buyurun. M teatrın qonaqları deyirik, sizin qonaqları. Bugün bilirəm ki, sizin üçün çox gözəl bir gündür, məsuliyyətli bir gündür, sevincli bir gündür. Böyük bir ictimai baxış olacaq bugün M teatrın doğma ünvanında. Artıq nəhayət ki, M teatr öz ünvanında qapılarını açacaq izləyicilərinin ixtiyarına. Mən istərdim sözü bizim xalq artistimizə və M teatrının rəhbərinə Vidadə Həsənov verim. Vidadə müəllim, öncə tamaşaçıları bir tanış eləyin M teatrla. 2016-cı ildən bir yol gəlirsiniz, amma bugün ayaqlarınızı daha möhkəm yerə basırsınız. Çünki artıq öz ünvanınızdasınız və öz ünvanınıza tamaşaçıları çağıracaqsınız. Nədir M teatr? Hansı məqsədlə belə bir teatrın açılmasının ehtiyacını hiss etdiniz və bu teatr tamaşaçılara, teatr sevərlərə nə vəd edir? Madam ki, M teatr adı belə maraq doğurdu və soruşdunuz ki, görəsən nədir M teatr? Mən deyim, amma siz təkrar eləməyin. M teatrın açıqlaması belədir, mənim teatrım. Birdən desəz, mənim teatrım, olacaq sizin teatrınız, siz də bizim kimi düşəcəksiniz problemlərin içinə. Yaxşı mənada. M teatr 2016-cı ildən fəaliyyət göstərir. Amma bilirsiniz də, müstəqil teatr olduğuna görə bizim nə oturacaq yerimiz var idi, nə stasionar bir məkanımız var idi. Orada, burada bir yer kirayləyirdik, tamaşalar hazırlayırdıq. Orada, burada hara gücümüz çatırdı, kiraya pulu verib tamaşa göstərirdik. Və nəhayət, görürsünüzmü, otaların sözü var da, deyir, niyyətin ara, mənzilin ola, ora. Və nəhayət, bizim də öz teatrımız oldu, dostumuz, böyük naşir, qanun nəşriyyatının rəhbəri, mənim kitab adam dediyim bir insan öz binasında bizə yer verdi, hətta bizim üçün bir teatr yaratdı, qanun nəşriyyatı Şahbaz Xudoğlu. Biz indi artıq bu binada, bu günləri teatrımızın yeni məkanda ilk tamaşasını göstərəcəyik. Yəni, bu bir qapalı baxışdır, bu media işçiləri üçün bir baxışdır. Amma tamaşanın, teatrın açılışı və tamaşanın nümayişi inşallah 11-12 tarixində olacaq, saat 18:00-da. Bu ayın. Bəli. Ünvanı da deyim, hər ehtimala qarşı biz sosial şəbəkələrdə, Aksana bu barədə danışacaq, sosial şəbəkələrdə xeyli yaymışıq. Amma ünvanı deyim ki, Tbilisi Prospekti 76 qanun nəşriyyatının binası çox rahat, asan bir yerdədir. Nə gözəl. Xeyirli olsun, mübarək olsun. Ümid var ki, böyük tamaşaçı sevgisinə layiq bir teatr olacaq, uğurlar arzuluyuruq. Mən istəyərdim, vidalaşmadan getməyin tamaşasının aktoru ilə, mono tamaşanın yeganə bir aktoru ilə Oqtay müəllimlə söhbətimizi davam edək. Oqtay müəllimin yaradıcılığını bilirəm. Çox istedadlı, çox gözəl bir aktordur. Həm teatr sahəsində, həm televiziya sahəsində bir-birinə maraqlı rolları canlandırır. Ümumiyyətlə, maraqlı olardı ki, bax, bilirik ki, aktor üçün mono rol ifa eləmək, onun bütün imkanlarını tamaşaçı ilə tanıtmasıdır. Hazırlıq zamanından istəyərdik sizdən danışaq. Ümumiyyətlə, bu rol sizin üçün nə deməkdir? Necə keçib məşqləriniz? Bu rol sizin üçün nə deməkdir? Hamınızı salamlayıram. Məşqlər deyəndə ki, təbii ki, sənətimiz budur. Hər bir hansısa bir sənətlə məşğul olan insanı öz işi ilə, öz sənəti ilə nə cür məşğuldursa, mən elə o cür də gəldim, sadəcə olaraq öz sənətimlə məşğul olur. Düzdür, indi məşqlərimiz biraz həyacanlı keçirdi. Ağırdır, deməli. Ağır, çox ağır keçirdi. Bugün əsas məsuliyyət çiyinlərinizdə. Bir mən tək kontrabasla. Həddindən artıq çox müzakirələr, mübahisələr eləyirdik. Həddindən artıq çox. Bu arədə belə danışmaq istəməzdim. Mən onu deyə bilərəm ki, inşallah gəlsinlər, baxsınlar, istəyərdim onların rəyləri maraqlı olardı mənim üçün. Günlərin bir günü yolla gedirik. Oqtay müəllim, bilirsiniz də, bir neçə teatr işləyir, bir neçəsini siz sadaladınız. Sumqayıt Dövlət Teatrında, Yuğ Dövlət Teatrında, İravan Teatrında, M Teatrda, belə geçsə teatrlar qalmayacaq. Və günlərin bir günü yolda gedirdik. Oqtay müəllim dedi ki, mən nəsə heç mono tamaşa oynamamışam.
Mənim də yanımda belə sözü demək olmaz. Həmən sumkamdan, çantamdan çıxartdım bir piyes verdim. Hazır idi artıq. Çox da. Elə gözlürdüm ki, kimsə belə bir şey desin. Sözümü deyib bitirmədiniz. Dedim, illərdir mən teatrda çalışıram. Həqiqətən mono tamaşa oynamamışdım. Tamaşalarım çox olub, həddindən artıq çox olub, amma mono tamaşam olmuyor. Belə sözümü bitirməmişdim. Mən axır vaxtlar məsələn beynimə düşüb... Düzünü deyim, peşman olmadınız deməyinizə. Yox, yox, yox. Əsas siz də peşman olmadınız. Siz də peşman olmadınız da. Efirdə demək olmaz, çox şey demək olmadı. Qarın süfrə döyür ki, açıb ağzı ilə gitsin. Oksana, davam edək sizinlə. Mən bir müsahibənizi oxumuşdum bir neçə gün bundan öncə. Həqiqətən də mən düşünürəm ki, siz kinomuz üçün bir tapıntısınız. Həqiqətən. Mən bir dəfələrlə sizin aktrisalıq məharətinizi yaxından izləmişəm. O, qeyd edirdiniz ki, onda mən aktrisa kimi təəssüf ki, hətta sözü mənim daha çox gözümə batdı. İlk addımlarımı kinoda atmışam. Amma bu cümlənin özündə belə sizin teatra olan pərəstişiniz və teatra olan ehtiyacınız özünü çox gözəl ehtiva edirdi. Bugün artıq teatrdasınız, o arzunuz gerçək oldu. Bilmirəm, sizə də çantasından bir piyes çıxardı, verdi, yoxsa dəvət etdi, bu necə baş verdi? İndi bunu da qeyd edəyərsiniz İqdadi müəllimin dəvətini. Teatrda olmanız, bir teatrın parçası olmanız sizin üçün nə ifadə edir və sizin bu teatrdakı yaxın gələcəkdəki fəaliyyətinizlə bağlı xəbər alaq. Salamlayıram hər kəsi, bütün tamaşaçıları. Çox sağ olun, gözəl suala görə. Həqiqətən də bilirsiniz, mən teatrı hər zaman sevmişəm uşaqlıqdan. Çünki ailəm məni belə böyüdüb, hər zaman teatrlara aparıb. Biz, yəni mən atamdan, anamdan görmüşəm bu sevgini. Və amma yenə də deyirəm, əfsuslar olsun ki, mən ilk addımlarımı yaradıcı yəni məhz kino sahəsində, aktorluq sahəsində başladım. Çox istəyərdim ki, teatrda başlayım. Çünki bunu artıq indi dadın bildim, gördüm. Nə qədər çətindir, nə qədər güclüdür, nə qədər həqiqətdir və nə bilim, nə qədər mənə yaxındır. Bilirsiniz, çoxdan istəyirdim mən teatrda olmaq və nə gözəl ki, mən M-teatr var, amma əfsuslar olsun ki, mən bunu əvvəldən bilmirdim, yoxsa çoxdan Dədi müəllimə müraciət eləyərdim. Elə oldu ki, belə deyək, yollarımız kəsişdi. Siz də bir gün yol gedirdiniz. Bəli, mən də bir gün yol gedirdim. Yox, yol getmirdim mən. Mən o yola gedirdim. Sanki, hə, o... Siz doğulandan o yola doğru gedirdiniz, nəhayət ki, mənzil başa çatdınız. Amma nəhayət ki, hə, başa çatdı mənzil. Sağ olsun, Dədi müəllim, o da... Təklif elədi, mən də ağlaya-ağlaya, kövrələ-kövrələ hə dedim. Çünki təbii ki, buna istəyirdim, ürəyim tam, yəni necə deyim sizə, elə bir ki, mənzilim tapdı, başa düşürsünüz, yəni. Və mən əlimdən gələni edəcəm ki, bu etibarı sarsıtmayım və inşallah ki, gözəl tamaşa da olacaq. İlk tamaşanız maraqlı figur və ya sıçan qadın olacaq? İnşallah, bəli. Bu tamaşa... Dədi müəllimin piyes əsasında olacaq, amma ki... Səhnələşdirməsi, bəli. Amma ki, Franz Kafka'nın, Yahudi yazarın və Pərviz Seyidli, bizim Azərbaycanlı yazarımızın bir sintezidir. Və... Maraqlıdır. Bəli, bəli. İki, elə bir ki, mədəniyyət, iki ədəbiyyət, iki kultur... Bir qovşağı olacaq. Bəli, onu Vidadi müəllim edib. Hətta iki musiqi. Hətta iki musiqi də, bəli. Onu Vidadi müəllim o qədər gözəl sintez eləyib ki, və bir qadın haqqında, onun yolu haqqında, həyat yolu haqqında bir tamaşadır. Çox gözəl tamaşadır. Tərəf müqabilim Ziya ağa. İkili tamaşadır, belə deyək. Növbəti aya planlaşdırılır, İyunçular izləyə bilər. Onu nə vaxt Vidadi müəllim deyəcək, nə vaxt mən hazır olacam. Söz verilir, böyüyə yenidən. Belə deyək də, hazır olan kimi. Nə gözəl. Mən sadəcə olaraq istəyərdim ki, qısaca olaraq biz bu günləri burada Oksananı və Oqtayı görürük. Bizim teatrın neçə çox istedadlı, bacarıqlı, müxtəlif teatrlarda yenə çalışan aktyor heyəti var. Çox duyarlısınız, yaradıcı heyətlə bağlı elə xəbər almaq istəyirdik. Amid Qasımovdur, Yurt Teatrının aktoru eyni zamanda, Elgün Həmidov, Vüqar Hacıyev, Ziya Ağa, Eytibar İbadullayev bizim teatrda çalışır. Günay Əhməd. Günay Əhməd. Bizim əzizimiz. Nə yaxşı xatırlatdı mənə. Günay Əhməd,
bizim teatrda onlar da bu yaxınlarda Ziya Ağa ilə bizim çoxdan hazırladığımız Bir Gecənin Nağılı tamaşasını bərpa eləyib yenə tamaşaçılara göstərəcəklər. Və belə deyək də böyük bir kollektivdir. Hətta biz düşündük ki İndi bilirsiniz, bu kollektivdə ən cavan mənəm, belə qocaların əlində qalmışam. Ona görə biz hətta bir kastingdə elan eləmişik ki, yeni gənc nəsli var. Yeni nəsli istəyirsiniz, dəvət eləyəsiniz. Daha gənclər olsun, onlarla işləmək daha, bilirsiniz, enerjilidir, onlarla daha yaxşıdır. Xətricə də... Hərçənd ki, bu təklifi mənə bu kişilərin özləri veriblər ki, yeni bir heyət toplayaq ora. Ona görə... Bu yaxınlarda yəqin ki, bizim daha gənc bir heyətimiz də olacaq, böyüyəcəyik Allah qoysa və inşallah yeni-yeni tamaşalarımız olacaq və bu fürsətdən istifadə edib demək istəyirəm ki, müstəqil teatrlara maraq göstərmək lazımdır, dövlət teatrlarına da getmək lazımdır. Ümumiyyətlə, görürsünüzmü, insanların son dövrlər kitaba, şeirə, ədəbiyyata marağı artıb, filmlərə marağı artıb. Düşünürük ki, müstəqil teatrların yaranması da teatra gələn insanların sayını daha da artıracaq. İnşallah. Bir də ki, onu getirilmək istəyirəm ki, sosial şəbəkədə əgər kimsə istəyirsə, M-teatr haqqında daha ətraflı məlumat toplasın və o kasting barədə bizim tamaşalar haqqında Facebook səhifəmiz var, M-teatr səhifəsi və Instagram səhifəmiz var. Orada bütün məlumatlar var. Adresdə yazılıb hər şey var. Orada girib hər kəs... Facebookda və Instagramda? Facebook və Instagram, bəli. Hətta mən sizin səhifənizdə Oktay müəllimin tamaşasının posterini də görmüşdüm. Bəli, bəli, o da var. Vidalaşmadan getməyin. Əziz tamaşaçılarımız ayın 11-12-si siz də M-teatra gedərək bu tamaşanı izləyə bilərsiniz. Mən göstərmək istəyirəm tamaşaçılarımıza. Və belə göstərəndə təcrübə göstərir ki, həm izləyicilərin sayı artır, həm də insanlar real olaraq görürlər onu və daha böyük bir marağa səbəb olur. Baxın, Instagramda aşağıda xət, doğru səhifədəyəm də, m.teatr, əziz dostlar. İzləyin bu səhifəni, bu gənc teatra siz də öz dəstəyinizi nümayiş etdirin və təbii ki, sadəcə Instagram üzərindən izləyicisi kimi qalmayın. Məhz gedin tamaşalarına baxın. Bir də bizim WhatsApp nömrəmizə belə bir mesaj gəlmişdi, prodüsorumuz qeyd etdi ki, Biletləri haradan ala bilərik? O teatrda iştirak etmək üçün hansı kassaya yaxınlaşaq, nə edək? Biletləri çox asan şəkildə almaq olar. iTicket-dən ala bilərsiniz və biletin də qiyməti baha deyil, 10 manatdır. Yəni, hər kəs ona... İzləyicilər artır, özür istəyirəm, yeniləyirəm. Ailə əzizət edir. Aferin, göstərin özümə hərətinizə, əziz dostlar. Yəni, bilet alırlar, yoxsa izləyirlər? Hələ ki, birinci səhifəni izləyirlər, sonra da gəlib Teatrın, kəş ki, biz reklam tam ifadə eləmir, kəş ki, yaxşı bir məhsulu, sənəti, incə sənəti biz həmişə bax belə piyar eləyək. Çox sağ olun, təşəkkür edirik buna görə sizə. Yeniləyirəm səhifəni və sizin dəstəyinizi gözləyirəm. Sən yenilə, amma bizim belə bir adət ənənəmiz var ki, biz günümüzün mövzusunu qoyuruq hər zaman efirimizdə və bizim efirimizə gələn dəyərli qonaqlarımıza da bu sualı ünvanlayırıq. İstəyərdik, bugün günümüzün sualını da sizə ünvanlayaq. Və sualımız ondan ibarətdir ki, insanlar sizinlə nəyə görə dostluq edirlər? Bugün Beynəlxalq Dostlar Günüdür. Gözəl bir tarixdə həm də bugün bizim studiyamıza gəlmişsiniz, hörmətli sənət dostları. Sizin cavabınız nədir? Nəyə görə insanlar sizinlə dostluq edir və nəyə görə etməlidir? Hansı xüsusiyyətinizə görə, hansı cəhətinizə görə, hansı özəlliyinizə görə? Mən özüm haqqında deyəm, amma dostların dediyinə görə belə başa düşürəm ki, dəyər verməyi bacarıram, bir də sir saxlamağı. Çox güzəl. Bayaq mən də deyirdim o sözü, deyirdim düzdür. Hər kənd deyirlər ki... Burada nə söhbət olduysa da... Bircə. Bəs Aksana xanım, siz? Valla, mən... Özüm-özüm haqqında desəm, biraz düz çıxmaz. Dostlarınız nə deyir? Yaxşı çıxacaq. Amma dostlarımız bilir ki, mən çox qayğı keçəm. Bu, hər kəsə belədir. Yəni, fərqi yoxdur mənim üçün. Çox qayğı keçəm və sədaqətliyəm. Sədaqətlisiniz, nə gözəl. Şübh etmirik. Təşəkkür edirəm. Vidad müəllim, sizinlə nidalıyaq, nöqtəliyək, buyurun. Mən də belə deyim də, dostlarımın dediyini demirəm, öz düşüncəmi deyim. Mən düşünürəm ki, ümumiyyətlə, yaşlı adamlarla dostluq eləməyə dəyər. Çünki onların həyat təcrübəsi də var, onların müəyyən bir... Gördükləri məsələlər də var. Ümumiyyətlə, yaşlı adamlarla dostluq eləməyə dəyər. Qorxmayın yaşlı adamlarla dostluq eləməyə. Mənim siz yaşında öyrəsiniz axı.
Mən özümü demirəm. Ümumiyyətlə. O sizin nəzəriniz. Bayaq dedi də, yaşlılar, teatrımızın yaşlıları. Təşəkkür edirik. Təşəkkürlər. Teatrımızda fəaliyyətinizdə uğurlar. Fikrinizdə, ürəyinizdə bu teatrla bağlı, bu sənət ocağı ilə bağlı, bu mübarək yerlə bağlı nə işıqlı fikirləriniz varsa, hamısı daha da gür yansın, gür parlasın. Amin. Təşəkkür edirik. Kəşki bizim elə ölkəmizdə şadlıq sarayları qədər sənət ocaqları açılsın. Bu çox gözəl arzudur, həqiqətən də. Çox sağ olun. Əziz tamaşaçılarımız, bir daha istəyərdik nəzərinizə çatdıraq. Bugünkü qonaqlarımız M Teatrının səhnəsində hazırlanan yeni tamaşanı bizə təqdim elədilər. Və M Teatrının rəhbəri və yaradıcısı Vidadə Həsənov, aktyorları Oktay Mehdiyev və Oksana Rəsulova. Bu, böyük komandanın, böyük ailənin bugün burada olan üzvləri idi. Amma o teatrın hər bir üzvünə biz buradan öz salamlarımızı, təbriklərimizi göndəririk onlara. Yola çıxdıqları bu mübarək yolda xeyirlər diləyirik və sizin hamınızı da M Teatra dəstək olmağa, onların tamaşalarını gedib izləməyə dəvət edirik.